da sənin göz qapaqların torbalanıb. Bu dediyim xanımın göz qapaqlarına baxırsan, şüşə kimidir. Gerek qadın biraz baxımlı olsun da, razılaşın da məndən. Onda mənə pul ver, gedirəm qaşımı qaldırıram. Mən özümə həkim axtarıram, amma sən qaşını qaldıracaqsan. Dedim, vidadidən 1500 manat pul götürəcəm, təxminən əməliyyatı üçün. Mənim adımı da yazdı, elə bir yerdə gedək gərək. Desinlər ki, vidadinin kürəkəni orasını, burasını şişdirir. Benim qan salım. Qulağınızı açın, eşidin. Qız Atası serialı 22 fevral saat 21'de ATV'de.